Xalq artisti Murad Hüseynov Pekində keçirilən 21-ci Beynəlxalq İncəsənət Festivalında iştirak edəcək. Onun çıxışı 29 yanvar 4 fevral tarixlərinə planlaşdırılıb. Tədbirdə xalq artisti Azərbaycan bəstəkarları ilə yanaşı bir çox Avropa bəstəkarlarının əsərlərini də səsləndirəcək. Bütün dünyadan çox böyük musiqiçilər qatılır bu festivala. Konsertlər, klassikadan tutmuş, caza qədər, estradaya qədər çox böyük ifaçılar öz ifaları ilə çıxış edəcəklər. Pandemiya dövründə ölkələr arasındakı mədəni əlaqələrin möhkəmləndirilməsi baxımından festivalın önəmi çox mühümdür. 125 ölkədən təxminən 30 min iştirakçı olacaq bu festivalda və mən bu festivalda iştirak etmək üçün dəvətnamə aldım və Azərbaycan ifaçılıq məktəbimizi təmsil edəcəm. Çinin Pekin şəhərində hər il ənənəvi olaraq təşkil olunan festival 2021-ci ildə ilk dəfə olaraq onlayn formatda başlayacaq. Bəhram Əcəfquluzadə, Mirzə Abbasov, Səhər Çalın.